Eksklüziv olaraq xodver.az saytı üçün. Salam bra. Niyə bu qədər içirsən? Niyə bu qədər özünə əzab verirsən? Ey dostum, nə olacaq? Niyə içməyim axı? Atıb gedib, mənim də qalan yalnız şərab olub dostum. Kimin var axı? Bir şüşə parçasından başqa nəyim var axı dostum? Heç bir şeyim qalmadı artıq. Onu mən dünyalar qədər sevirdim, brat. Brat. Eh, brat. Vəfasızlara bizim ürəyimizdə yer yoxdur. Yer yoxdur. O getdisə deməli bir söz var. Gedənlər qayıtmaz deyirlər. Gedənlər qayıtmaz deyirlər. Yadında? Mənim də sevgilim bir vaxt getmişdi. Sən də onda mənə deyirdin. Ürəyini sıxma, çox içmə. Eh, nə edək brat? Bəxtimizə bu yazılıb. Bəxtimizə bu yazılıb. Düzdür, brat. Yadımdadır. Bir vaxtlar sən də mənə öz sevdiyin haqda belə danışırdın. Oturardıq, içərdik. O zaman dərdimiz eyni deyildi. İndi dərdimiz eyniləşdi. İndi dərdimiz eyniləşdi. Mən sənə təsəlli verərdim. İçmə deyərdim. Bir qismətə, talihə bax, dostum. İndi sən mənə təsəlli verirsən, içmə deyirsən. xodver.az. Biz bəxtimizlə baş-başa verib öləcəyimiz günü gözləyirik. Bəlkə orada xoşbəxt olduq. Bəlkə orada sevdiyimizə qovuşduq. Fikir eləmə, brat, çox fikir eləmə. Düz deyirsən qardaşım, düz deyirsən. Allahımızdan başqa kimsəmiz yoxdur bu dünyada. Ey, nəysə dostum, sağ ol. Çox sağ ol dostum. Yaxşı ki varsan. Yaxşı ki həmişə yanımdasan dostum. Biz itirdiyimizi itirmişik artıq. Biz bəxtimizlə barışdıq. Sağ ol dostum, sağ ol. Sağ ol dostum, sağ ol.